Abşeron rayonu Saray qəsəbəsi İlqar Hüseynov küçəsində su borusu partlayıb, vəziyyət isə göz qabağındadır. Aidiyyatı qurumun əməkdaşları gəlib və bunun qarşısını almağa çalışırlar. 600 metr torba lazımdır. Bu, buranı süz bağladı, özü ya kusoku çəkdi, ondan gedmirik. İndi bugün bura deşilib belə. Sabah da ora deşiləcək. Ona görə bunu remont lazımdır, belə olmaz. 4 dənə əkiz uşaq qalıb orada bir sutqadır, çirkin içində. Belə olmaz, axı. Deyirlər, baxan yoxdur. Necə ya, baxan yoxdur? 2 ildir bu su axır. Bax, sızım, sızma. Hər dəfə sahəyə gələn şeylər yoxdur, su pul yığanlar. Onlara şikayət edirik ki, bu su axır. Bir əncam çəkmirlər. Nəyinə məliyik biz? Biz kimə şikayət etməliyik? Biz vaxtı-vaxtında ödəyirik pulun, suyun pulun. Neçə illər biz elə məsuldə əzəcəyirik. Pul yığırıq 5-10 manat, yamayırıq. Nərə-bərə. Üç gündən biri kəsilir, gecə-gündüz. Bu gün də saat neçədən kəsilib, hələ su yoxdur, qalmış belə susuz. Bu boyda milli 40 dənə ailədir, valla. Neçə dəfə öyləmiş, heç kimə baxmır. Belə gəlirlər, yalanlarla orada. İki dənə taxtanı vururlar, getdilər, su. İri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən verilən məlumata görə, Abşeron rayonu Saray qəsəbəsi İlqar Hüseynov küçəsində sakinlərin primitiv üsulla pərakəndə şəkildə çəkdiyi su xəttində axıntı olub. Rayonun su kanal idarəsinin qəza briqadası hadisə yerindədir və borunun qəzalı hissəsinin dəyişdirilməsi istiqamətində işlər görülür.